Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müdafiə Naziri General Polkovnik Zakir Həsənov Azərbaycan-Ermənistan şərti dövlət sərhədində və Qarabağ İqtisadi rayonunda mövcud əməliyyat şəraitini təhlil edən Müdafiə Naziri ehtimal olunan təxribatların qarşısının bundan sonra da qətiyyətlə alınması barədə müvafiq göstərişlər verib. Oxu24.com-un məlumatına görə Nazir qeyd edib ki, qarşı tərəfin o cümlədən qeyri-qanuni erməni silahlı birləşmələrinin bütün qanunsuz fəaliyyətləri bundan sonra da fasiləsiz nəzarətdə saxlanılmalı və Azərbaycan ərazilərində gələcəkdə bu kimi addımların atılmasına imkan verilməməlidir. Zakir Həsənov real döyüş şəraitinə uyğun keçirilən təlim və məşqlərin intensivliyinin artırılmasının, həmçinin silahlanmada olan müasir silah və hərbi texnikanın effektiv tədbiqi üsullarının təkmilləşdirilməsinin əhmiyyətini xüsusi qeyd edib. Müdafiə Naziri təhlükəsizlik qaydalarına, eləcə də yanğın əleyhinə zəruri tədbirlərə ciddi əməl edilməsinin vacibliyini bir daha xatırladıb.